Dəyərli izləyicilərimiz, sizə 3 sot torpaq sahəsində 3 otaqdan ibarət, nəhəng tikili, şəxsi illərin evin elə bir qiymətə təqdim eləyirəm ki, bugünkü gün demək olar ki, ev sahibi öz evin çölə atır. Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsində 569 nömrəli marşrut dayanacağından 150 metr məsafədə A5 massivində 3 sot torpaq sahəsində 3 otaqdan ibarət həyət evimiz təcili olaraq satılır, dəyərli izləyicilərimiz. Qoşa kubik illərin evidir, illərin evidir, hörmətli izləyicilər. İndi sizə hər şeyi göstərəcəm. Qazı, suyu, işığı, kanalizasiyası. Demək olar ki, əşyaların hamısı qaldı. Demək olar, indi bir-iki nəsə çıxarda bilər. Geniş dəhlizi var. Hamam sanuzeli hamısı ayrı-ayrılıqda. Tam təchizatdır, aksesuarlarına qədər qaydasındadır. Hörmətli izləyicilərimiz, evin təmiri bugünkü gün əla vəziyyətdədir. Baxmayaraq ki, köhnə təmirdir. Baxın, qapıları falan moşni qapılardır. Qoşa kubikdir, kəməri, fundamenti hamısı qaydasındadır. Masazırdadır, marşruta, məktəbə tam yaxın bir ərazidədir. Sonda qonaq otağını göstərim, gedək çölə. Qiymət elə bir qiymətdir ki, yəni 3 sot torpaq sahəsində bu boyda ev, şəxsi tikili 3 otaq 67 min manata, hörmətli izləyicilər. 67 min manata. Bugünkü gün belə qiymət, ayaqqabılarımı geyinib başlayıram. Baxın, dəyərli izləyicilər, evin hər tərəfinə fırlanmaq mümkün. Yəni evin sağında, solunda elə 3 metr yer var. Həyətinə rahat şəkildə avtomobillər daxil ola bilən kürsülü evdir. Dörd bir tərəfi suvanıb. Çornu poluna qədər qaydasındadır. İllərin evidir, hörmətli izləyicilərimiz. Masazırda yerləşir. 67 min manata. Bugünkü gün belə bir ev tapmaq qeyri-mümkündür. İndi sizi küçəsi ilə də tanış edeyim. Bir dənə yol verin zəhmət olmasa. Bir dənə zəhmət olmasa yox. Ay qardaş. Deməli, asfalt küçə, hörmətli izləyicilər. Baxın, asfalt küçə, çox səliqəli məhəlləsi var. Deməli, buradan sol istiqamətdə marşrutlar işləyir. Qiymət 67 min manatdır. Allahın köməyi ilə cüzi endirim olacaq. Sağ olun.